Normal devletlerde orduyla siyasi irade aynı noktaya vurmalı. Yani bir baş kaldırmış ordu veya da siyasi iradeyle razılaşmayan bir ordu demektir ki o devlet değil. Yani biz de defalarla deyirik ki Ermenistan bir devlet değil. Arazilerimizde devlet olmaya çalışıp bugün de olabilmir. Bu hakta da bizim Ali Başkomandanımız müxtəlif mesajlar verdi. En son verilmiş iki mesajı var. Bunlardan birisi Xüsusi təyinatlarının 23. il dönümünde bu hakta ki bizim Azerbaycan Silahlı Qüvvələrinə verilen dikkat ve önem, xüsusi təyinatlarımızın daha da büyütülmesi ve inkişaf ettirilmesi. İkinci önemli bir mesaj, Ali Başkomandanımızın delimitasiya ve demarkasiyada xəritələr olarak, tarixi hansı xəritələr nəzərə alınabilir. Ve burada dikkati 1918. ildən bu tərəfə Azerbaycan ərazi xəritələrinə necə dəyişiklik edildiyini, hətta hal-hazırda mövcud olan Qərbi Zəngəzurun ərazisinin belə vaxtaşırı olaraq Sovyet dönemində necə genişləndirilib bunlara bir işarə verib. Yəni burada bir neçə mesaj var. Birinci, biz Azərbaycan olaraq siyasi irademizle biz bir şekilde sülhə yanaşırıq. Sülhə karşı tarafı ilk önce dəvət edirik. Əgər karşı taraf buna əks davranırsa ve ziddiyetli davranışlar sergiliyorsa, tabii ki tariximizi çok güzel bilirik. Bilirik ki bugünkü mevcut Ermenistan Azerbaycan'ın tarihi arazileridir ve Ermenistan'ın 30 yıl boyunca Azerbaycan'a karşı ettiği katliamlar daha önceki dönemlerde de tarihi topraklarımızdan didergin salınmış insanlar. Zengezur'umuzda yüzlerle götürülmüş kentlerdeki katliamlar hansı ki bu sayı minlerle ölçülmektedir. Tabii ki Ermenistan'ın burada iki yüzlü davranışını yine görmekteyiz. Sanki sülhdən yanaymış kimi hatta yani bu Paşinyan'ın onların milli meclisinde o dırnak arası milli meclisindeki çıkışı güya ki onları bir şekilde Azerbaycan'ın erazi bütövlüğüne tanımağa davet edirmiş kimi. Daha evveller bu Qarabağ iddiasının koş kule olduğunu göstərir, onu beyan edirmiş kimi çıxışları. Ardından yine sanki Paşinyan çok güya ki burada sülhə yanaşır, ama ordu onun sözünü dinlemir. Bunlar hamısı bir nağıldır. Yani Yani ki siz demek istiyorsunuz ki bütün bunlar yani ordunun hücuma keçmesi, hərbçilərimizi ateşe tutması siyasi rəhbərliyin qərarıyladır mı? tabii ki bu siyasi rehberliğin tam olarak kararıdır. Sadece olarak çıkmazın içerisinde kalıp o çıkmaz yani bu belə deyim Ermenistan xalqından getmir söhbət. O çıkmaz Xarici qüvvələrin təsiri. Rusya ile harici qüvvələr Rusya ile ve Qərbin arasındaki bir çıkmaz da kalıp. Ve Azerbaycan artık diplomatik olarak öz gücünü gösterir ve Ermenistan'ı öz iradesine tabi ettirmeye mecbur edir. Evet, bu çıkmazın içinde sanki güya ona tabi olmuş gibi halk vesaire. Eğer o halktan söhbət gedirsə, mövcut Ermenistan halkı hal-hazırda o iradeden, o siyasi iradeden çok daha önceden iğrenmiş olmalıdır. Hatta onlar, belə deyim, daha evvelki tarihlerini inceleseler görürler ki, Azerbaycan Türklerinin o arazilerde yaşadığı dövrlerde çok daha düzgün ve çok daha sülh şəraitinde yaşayıblar. Alparslan Bey, Tabii ki onu bir biz deyə tərəfdən bilərik mi? Bu cür təxribatlar davamlı olacaq. Yəni, əgər yəni sizin dediyiniz istiqamətdən yanaşsaq, prosesin yubadılmasının əsas hədəf olduğunu nəzərə alsaq, sizcə təxribatlar davam edəcək mi? Edəcəyi təqdirdə Azərbaycan bu təxribatlardan həm diplomatik, həm də hərbi olaraq necə istifadə edə bilər? Azerbaycan 200 il ərzində saxtay olarak yaradılmış bu gölməçə dövlət, bu dövlətdən yeterince zarar görməkdədir. Ve bu təxribatlar devam edəcək, çünkü bunların bu əraziyə gətirilmə səbəblərinə bakmak lazım. O səbəblər hələ də ortadadır, o xarici qüvvələrin maraqları da ortadadır. En başta Rusya olmakla. Ve bunun karşısının almağının bir qaydası var, o bəhs olunan gölməçəni qurutmaq. Əks olda müxtəlif dövrlərdə və zamanlarda o həşəratlar həm ölkə daxilində, həm də sərhədlərimizin ötəsində bizi narahat etməyə başlayacaklar. Və ona görə də buna qarşı Ali Başkomandanımızın ən son verdiyi Hüseynatların 23-cü il dönümündəki mesajı idi ki, biz
güclü və qüdrətli olmalıyıq və daima düşmənimizin başını əzməyə hazır olmalıyıq. Bəs necə fikirləşirsiniz Alparslan Bey? Əgər birgə sərhəd komissiyası yaradılarsa, çünki bununla bağlı aprelin sonu üçün nəzərdə tutulur, düz də artıq biz yeni ay qarşıladıq, hələ ki orta birgə, ortada komissiyanın yaradılması istiqamətində ən azından görüşün keçirildiyini şahid olmuruq, amma gözlənilir belə bir adımın atılacağı yaxın vaxtlarda. Əgər birgə sərhəd komissiyası yaradılarsa, bu cür təxribatlar sizcə sıfırlanar mı? Birgə sərhəd komissiyasının yaradılması və onun aktiv hala gəlməsi o halda mümkün ola bilər ki, bugünkü Rusiya parçalansın. Əks halda Rusiyanın maraqları olduğunca ki, bu Qafqazda hələ də onun maraqları var, istər Ermənistanda, istər Azərbaycanda və Gürcüstanda, bu biraz daha çətin və gəliz görünür. Və ona görə istənilən halda Azərbaycan öz dəmir yumruğuyla öz tarixi torpaqlarını bərpa etməyə hazır olmalı.